Strasburg'da Avropa Şurası Parlament Assambleyasının qış sessiyası çərçivəsində Laçın dəhlizinin blokadasının humanitar nəticələrinin aradan qaldırılması adlı debatlar keçirilib. Azərbaycan nümayəndə heyətinin üzvləri Avropalı parlamentarların diqqətinə çatdırıb ki, Ermənistan beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi ilə Laçın yolundakı hadisələrlə əlaqədar manipulyasiya edir. Həmin yol mülki şəxslər və mülki təyinatlı yüklərin keçidi üçün açıqdır. Həmçinin Beynəlxalq Qırmızı Xaç Komitəsinin xətti ilə humanitar yüklərin sərbəst hərəkəti təmin edilir. Saxta blokada haqqında media dramını yeni separatçı lider, Rusiyadan çirkli pullar yuyan, Qarabağla heç bir əlaqəsi olmayan sanksiyalara məruz qalan şəxs səhnələşdirir. Onun adı Ruben Vardanyandır. Onun arxasında olan qüvvələrin bunu etməsinin səbəbi qanunsuz qaçaqmalçılığı həyata keçirmək, qaranlıq bizneslərini davam etdirmək və şəxsi maraqları üçün təbii sərvətləri vəhşicəsinə istismar etmək talamaqdır, deyə Azərbaycan nümayəndə heyətinin üzvləri bildirdi. Deputatlar çıxışlarında Ermənistan tərəfini Azərbaycanla sülh sazişi haqqında düşünməyə də çağırıblar. Müzakirələrdə digər ölkələrdən olan deputatlar da fikirlərini açıqlayıblar. Moldovalı deputat Mikhail Popsay, Türkiyə nümayəndə heyətinin üzvü Zeki Hakan Sıdalı qeyd ediblər ki, Laçın yolundan sui-istifadənin qarşısının alınması ilə bağlı Azərbaycanın etirazları və narahatlıqları haqlıdır. Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət edən həll yollarının tapılması vacibdir.